Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakının artıq tıxaclar şəhərinə çevrildiyi hər kəsə məlumdur. İnsanlar günün yarısını tıxaclarda keçirir. Vətəndaşların hər gün işkəncə yaşadığı Bakı-Sumqayıt yolunda da eyni hal yaşanır. Səhər saatlarında şəhərə doğru eyni hal Xırdalan dairəsində də yaşanır. Günün pik saatlarında insanlar uzun müddət tıxaclarda qalırlar. İctimai nəqliyyatdakı çətinliklər, yolların həddən artıq tıxaclarla yüklənməsi bu istiqamətlər üzrə hərəkəti iflic edir. Bəs sərnişinlər üçün daha əlverişli olan metro xəttinin çəkilməsi necə? Ümumiyyətlə, Sumqayıt-Xırdalana metro xətti çəkilə bilərmi? Bakı Metropoliteninin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov mətbuat azın sorğusuna cavab olaraq bildirdi ki, Sumqayıt və Xırdalana metro xəttinin çəkilməsi planlaşdırılmır.